Yeniden qayıdaq günün baş xəbərinə. Dövlət bayrağı günü münasibəti ilə Nazirlər Kabineti yanında Dövlət bayrağı meydanı kompleksi tərəfindən Fəvvarələr meydanında flash mob da keçirilib. Kampaniyaya qoşulan və xüsusi geyimi ilə seçilən gənclər əvvəlcə şəhər sakinlərinə bayraqlar paylayıblar. Daha sonra üçrəyli bayraq şəkillərini geyimlərində və üzlərində əks etdiriblər. Onların əllərində tutduqları çətirlər də diqqət çəkib. Daha sonra xarici və yerli musiqi sədaları altında birlik rəmzi olan yallı rəqs flash mob ediblər. Flash mob sakinlər eləcə də qonaqların böyük marağına səbəb olub. Günün baş xəbərlərinə qayıdaq. Bugün Azərbaycanda dövlət bayrağı günüdür. 2009-cu ildən prezident fərmanı ilə 9 noyabr dövlət bayrağı günü kimi qeyd olunur.